Kitapda paraqraf 5 Python proqramlaşdırma mühiti. Bildiyiniz kimi Python bizim üçün ən əhəmiyyətli olan mövzulardan da bəlkə də ən əhəmiyyətlisidir və sualların gəlmə baxımından da ən çox gələn mövzulardan biridir Python. Ona görə bu mövzunu hissə-hissə öyrənirik. Testlərimiz çoxdur bu mövzu ilə bağlı, kodlarımız çoxdur, 4 dənə Python-a aid kod işləyəcəyi, elektron testlərimiz çoxdur. Kitapda izahlı 37 dənə test var, amma o heç o elə-belə şeydir elektron testlər göndərəcəm, kaudlar işləyəcək, yəni kifayət qədər çoxlu test işləyəcəyik. Və keçirik digər bir vacib məsələyə. Bu demək olar ki, bütün qruplarda müzakirə elədiyimiz bir məsələdir. Python-u əslində yaxşı öyrənməkdən ötrü, başa düşməkdən ötrü, siz kompüterdə kodları yazsaz və praktikə eləsaz daha rahat olacaq. Yəni hər hansı bir kodun işləmə məntiqini başa düşmək üçün özünüz kodlar yazıb nəticələrə baxa bilərsiniz. Bu sizin daha yaxşı öyrənməyinizə gətirib çıxaracaq. Amma bunun digər bir tərəfi var. Məsələn, bu il, keçən il, ondan əvvəlki il müəllimlərdən bəziləri deyir ki, "Mənim kompüterimdə Python olanda hansısa bir çətin testi tutaq, ki, oturub analiz eləməyə, yazmağa həyrənirəm, təməllik edirəm, götürüb kodun yazıram, cavab çıxır 15, deyirəm, hə, də belə işləyirmişdim əki." Elə bilirəm ki, başa düşdüm və götürüb cavabı yazıram 15 və salam. Amma həmin şeyi imtahanda düşəndə hesablamalarda başlayıram çətinlik çəkməyə, çünki riyazi olaraq praktikam yaramır. Bax bu real və ciddi bir problemdir. Yenə deyirəm, bunu artıq siz özünüz qərar verəcəksiniz ki, Python kompüterinizdə olsun, yoxsa olmasın. Yəni ciddi şəkildə öyrənməkdən ötürü, analiz eləməkdən ötürü Yəni mən özüm öyrənməsi olsam, imtahan üçün də öyrənsəm, belə də öyrənsəm, Python-a kompüterə yazaram, quraşdıraram. Çünki hər hansı bir çətinlik olanda və ya nə isə bir şeyi vizual olaraq gözlə ilə görmək istəndə kod yazmaq daha anlaşıqlı bunun başa düşülməsinə səbəb olur, gətirib çıxayır. Yəni siz də bunu nəzərə alın, amma digər tərəfdən nəzərə alın ki, imtahanda sizin qarşınızda kompüter olmayacaq. Heç bir şeyi yazıb yoxlaya bilməyəcəksiniz. Bizim üçün önəmli olan odur ki, kağız üzərində olan gedişatı, ifləri, for-ları, defləri yazaraq hesablay bilək, işləyə bilək. Yenə deyirəm, e, hansısa bir kodu kompüterdə yazanda, hə, demək ki, belə işləyirmiş, bunu buna vurur, nə bilmə, nə edir, təzədən qayıdır, vurur. Belə bir yanaşma edirsiniz çox vaxt. Və adam elə gəlir ki, sən bunu həqiqətən də başa düşdün. Amma kağız üzərində tətbiqinə gələndə praktikə olmadığına görə imtahanda sıra problem yaşaya bilərik. İndi bunu başdan deyirəm ki, ə, heç kim məndən soruşmasın ki, Python olsa yaxşıdır yoxsa olmasa. Yəni ona artıq siz özünüz cavab verəcəksiniz, özünüz qərar verəcəksiniz. Hərə özü üçün fikirləşsin. Mən özümə görə deyirəm, olsa yaxşıdır. Yəni mən praktika eləyəndə daha yaxşı öyrənə bilirəm. Amma testlərə nəzər alın. Yəni istənilən bir testi ə, Python-da yazıb yoxlamaq məsləhət deyil hər hansı bir kodun işləmə formatını Python-da yazıb yoxlaya bilərsiz. For ne işləyir, def ne işləyir, amma gördüyüm hər testi köçürüm ora, köçürüm ora, köçürüm ora. Bu formada eləsəz o yaxşı bir nəticə verməyəcək. Bu belə. Bunu qoyduq kənara. Yaxşı, siz qərar verdiniz ki, Python sizin kompüterinizdə olsun ki, təməl anlayışları biləsiniz. Hə, bir də, yəni tutaq ki, miq hazırladım, getdim keçdim. Keçəndən sonra onsuz da axır evvel gəlib praktik eləyəcsiniz. Çünki şagirdlərlə aktiv işləmək istəyirsinizsə, dərsdə yaxşı dərs keçmək, hazırlıq məşqələ keçmək bunu istəyirsinizsə, Python-a mütləq praktik eləməlisiniz. Yəni bunun geci tezi var. Kimsə fikirləşə bilər ki, kod yazmaqla vaxt itirməyim, onun əvəzinə dərsləri öyrənim, Python-u öyrənim, testi yazmağı öyrənim, nə bilmə, ofis proqramlarını oxuyum. İmtahandan keçəndən sonra üstə vaxtım qalacaq, sentyabra qədər oturub praktikə eləyərəm. Yəni o artıq sizin biləcəyiniz bir işdir. İndi, əgər Python-u quraşdırmaq istəyirsinizsə, neyinsiz? Baxın, hər hansı təkcə Python-dan söhbət getmir. Hər hansı bir proqramı kompüterə quraşdırırsınızsa, mütləq şəkildə yada saxlayın, onun rəsmi saytından quraşdırın. Əgər tapa bilirsizsə. Çünki digər kənar yerlərdən əldə etdiyiniz fayllarda, proqramlarda virus olma ehtimalı həddən artıq yüksəkdir. Və bu çox bəsittir. Adi normal Google axtarış portalına daxil olandan sonra python download yazırıq və ilk qarşımıza çıxan link daxil olmamışdan əvvəl hər ehtimala qarşı baxın. python.org Bu Python-un rəsmi saytıdır. python.org. Diqqət eləyin ki bura olsun girdiyiniz yer. Ola bilər ki, hansısa kənar saytlardan da Python-u endirmək mümkün olsun, başqa bir şeylər də çıxa bilər qarşınıza. Bunu gördünüz və daxil olursuz bura. Bura daxil olandan sonra Python-un son versiyası sizə göstərəcək. Bax, hal-hazırda son versiya 3.10.2 versiyasıdır. Python mütəmadi olaraq təkmilləşdirilir. Və hə, indi yaxşı Məndə 3.10.2 olmasa nə olar? Heç bir şey olan deyil. Köhnə versiya kompüterinizdə varsa, silib təzədən yükləməyə ehtiyac yoxdur. Onsuz da biz Pythonu təməl mənada keçirik. Yəni burdakı versiya fərqləri bizim hazırlığımız zamanı yazacağımız kodlara bir təsir etməyəcək. Yəni sizdə nə varsa ondan da istifadə edə bilərsiniz, əgər varsa. Aşağı tərəfə doğru düşəndə artıq köhnə versiyalardır, görə bilərsiniz. Köhnə versiyaları endirmək istəyən olsa, buradan endirsin deyə olardı qoyublar burda 2019 2018-ci il üçün olan versiyalarda mövcuddur. Nə isə. Sadəcə e, Download Python 3.10.2. E, Windows üçün işləyir, Linux, Unix üçün işləyir, e, macOS üçün digər əməliyyat sistemləri üçün işlədir. Endirdis. Endirdikdən sonra adi standart proqram quraşdırma qaydası. Downloada keçirsiniz, üstünə klikləyirsiniz, next, next, finish və salam, hazırdır. Quraşdırma prosesində ə e, mən quraşdırmışam desə sizə onu tam olaraq göstərə bilmirəm. Quraşdırma prosesində bu pəncərələrin üzərində e, qutular olur. Məsələn də ki, iş masasında ikonun olmasını istəyirsiniz yoxsa yox? Desktop icons belə bir şey. Buna tik qoyasınız, işarə qoyasınız, Python sizin kompüterinizin iş masasında da ikon olaraq görünəcək. Amma görünməsə də, tutsax qora ötürdüz, yenə də problem deyil. E, Source hissəsinə gəlirsiz və python yazırsınız. Bax, python 3.9 versiyadır məndə. Idle yazılan hissə app tətbiq. Bunun üzərinə də vurmaqla təbii ki, pythonu işə sala bilərsiz. Yəni burada olub-olmaması çox da əhəmiyyətli deyil. Göstərdiyim formada da pythonu işə salmaq olar. Və siz pythonu işə salanda indi açılsın belə bir pəncərə, Python shell pəncərəsi. Python shell pəncərəsi açılacaq. Versiya 3.9.6-dır. Yenə bayaq dediyim kimi önəmli deyil versiyanın nə olması, ən azından bizim üçün. Professional səviyyədə proqramlaşdırma ilə məşğul olanlar üçün önəmə ola bilər, bizim üçün önəmli deyil. Bizim yazacağımız kodlar bütün versiyalarda onsuz da işləyir. İndi İndi mən yenidən bunu iş masasından açacağam. Burda eləyə biləcəyimiz bəsit əməliyyatlar var. Nədir bu əməliyyatlar? Məsəl üçün a bərabərdir 17 yazıram, enter, a enter yazsam gördüyünüz kimi aşağıdan a-nın qiymətini çap eləyir 17-ni. Bu səhifədən heç vaxt professional kod yazmaq üçün istifadə etmirsiniz. Yəni bu sadəcə bəsit komandaları yazmaq, yoxlamaq, nəticəyə baxmaqdan ötrüdür. a bərabərdir 8, yuxarıdakı 17 qiymətini yaddan çıxardır da bilirsiniz alqoritmlərdə olduğu kimi. b bərabərdir 6 aşağıdan bir dəyər daxil edirəm. Yazıram a vur b və aşağıya gəlirəm c və enter vuran kimi cnin 98 qiymətini daxil edir. Burada daha sonra qayıdıb bu a-nın 8 qiymətini dəyişdirib on eləmək istəsəsəz alınmayacaq. Yəni burada kodları redaktə etməyiniz də mümkün deyil. Belə indi göstərdiyim kimi bəs şeylər yaza bilərsiz, amma yenə deyirəm o sadəcə basit komandalar yazmaqdan ötrür. Professional kod yazmaqdan ötrür və ya Python-a başa düşməkdən ötrür. Bu pəncərə lazım deyil. Yaxşı, nə edəməyisiz? Bəs indi burasina diqqət eləyin. Onsuz da videonu yazıram, təzədən də baxa bilərsiz. Bayaq ki kimi Python shell pəncərəsini açıram. Bu birinci addım. Bu pəncərə gələndən sonra file menyusu var sol tərəfdə. Görürsüz. Burdan new file, yeni fayl deyirəm, control n klaviaturadan belə də deyə bilərsiniz. Və bundan sonra yeni bir pəncərə açılır. Bu yeni pəncərə açılandan sonra artıq arxadakı mənə lazım deyil. X'i vurub bağlaya bilərsiz. Qalçıqda problem yoxdur, yəni. Bax bu pəncərədə artıq kod yaza bilərsiz və kodu yazmamışdım əvvəl. Belə deyirəm. Fayla gəlirəm və burdan save, control S. Adi Word-də olduğu kimi save edirəm bunu. İndi əlimin altında olsun deyə burdan desktop seçəcəm, iş masasında olsun. Adında hər hansı bir ad kodlar.py PY Python Python-un qısamasıdır bu arada və save deyirəm. Eee artıq bunu save elədik və sol tərəfə gəldə düşdü. Sizdə belə görsənməyəcək bunun görünüşü bu şəkildə olmayacaq. Mən PyCharm istifadə edirəm deyə görünüşü belədir. Görünüşü önəmli deyil, nə isə. İndi bayaq söz kimi yazıram. A = 8. B = 6. C = A * B və aşağıya gəlirəm print C yazdım. Enter. Yaxşı, bu kodu icra eləmək üçün nə etməliyəm? Bax, burada menyu elementlərinin içərisində run var. Run-un üstünə vuraanda run module, modulu icra et və ya klavyaturadan F5 düyməsinə vura bilərsiz. Bəli. Bax, save. Əvvəlcə save eləməlisən. OK düyməsinə vururuq. Save verir. İndi baxın, ikinci bir pəncərəm açıldı. Bundan sonra mən necə işləyəcəm? Bax, bundan sonra bu pəncərənin birini ekranın bir tərəfinə, birində o bir tərəfinə yerləşdirirəm belə səriyəli şəkildə və bu tərəfdə kodları yazacam, bu tərəfdə də nəticəni görəcəm. Hal-hazırda gördüyünüz kimi nəticə 48-dir. İndi qaydıram. Bax bayaq bu a-nı dəyişdirə bilmirdim. Gəlib bu a-nı 10 eləyirəm. Bir də klavyaturadan hər dəfə fayla girmək istəmirəm. Klavyaturadan control s deyirəm, save və klavyaturadan bir dəfə f5 deyirəm. Bax 60. Yeni nəticəni aşağıdan yazdı. Və ya tutaq ki, gəldim bunu 5 olaraq dəyişirdim. Control S dedim. F5 dedim. V 50. Belə. Bu şəkildə kodları yoxlaya bilərsiniz, əməliyyatları icra eləyə bilərsiniz. Məsələn, biraz daha fərqli bir şey yazacam. Həliyim. Buyurun. Yazanda məndə yazdı, məndə 37-dir. O sintaks əldə misərinə indi pozmaq istəyirəm. İşarəliyirəm, pozulmur. Nə edirəm? Pozulmur. Bu yeni pəncərəyə keçdik. Save elədirsiz. N terə yox, lap əvvəldə səf etdim. E bir C = A * B-ni səf yazdım, vurma qaydasını. Enterə bastım, aşağı şeye düşdü. İndi yuxarı qayıdıb onu silmək istəyirəm, ə, silinmir. O, birinci pəncərədə yazmısınız da, yəqin ki. Yeni fayl dediniz. Hə, yox, yeni pəncərəyə keçmədim. Elə birinci pəncərədə hə, qalmışam mən. Amma mən bayaq dedim axı, oradan yazsaz qayıdıb də hə. istəyəməy olmaz. Bəli. Hə, hə, olmur ona elə. Ayırın fayldan bu yə. Hə, bayaq ona görə bunu göstərdim də siz arada oralara ötürmüsüz yazandan. Eee, indi bir dənə fərqli bir şey. Hələ düzdür bu kodları keçməmişik, şey. amma yenə də yəni prosesin gedişatını və s. mən sizə göstərim. Bax bir dənə S dəyişənini qəbul edirəm. S-ə 0 qiymətini veriram. Aşağıya gəlirəm. for i e in range 10 yazıram. Bir dənə iki nöqtə qoyuram. Enter vururam yazıram s bərabərdir s pydus i yazıram və baxın kursor s-in altındadır mən bunu bir dənə sola doğru çəkib yazıram print s bu kodu hələ ki bilməyimizə çox bir ehtiyacı yoxdur keçəcəyik range aralıq deməkdir range 10 yazanda 0 1 2 3 4 5 6 7 8 9-a qədər ədədlər i-yə verilir Və aşağıdakı S = S + i yazdığıma görə i-nin aldığı bu qiymətlər 0-dan 9-a qədər olan bütün qiymətlər üst-üstə gəlinir və verilir S-ə. Burada yenə klavyaturadan control S desəm və run F5 desəm aşağı tərəfdən 45 qiymətini görəcəksiniz. Python-da əhəmiyyətli olan digər bir məsələ bütün proqramlaşdırma dillərinə aid əslində ə proqramlaşdırma dilinin sintaksisidir. Yəni yazı qaydaları. Məsəl üçün, ə, yenə deyirəm, bunları ayrı-ayrı keçəcəyik. Sadəcə nələrə diqqət eləmək lazımdı onları göstərəm sizə. for i e in range 10 yazandan sonra burada iki nöqtə yazdıq. Bu iki nöqtə əhəmlidir. Aşağıda yazdığım s bərabər s plus +E i komandası forun dövrüdür. Forun gövdəsinə aiddir. Ona görə bir az sağdan yazılıb. Print isə fora aidd deyil. Yəni for dövrü bitəndən sonra ə ən axırda S-in ən sonuncu qiyməti çap olunacaq. Yəni burada çıxıntılara, girintilərə də diqqət etməlisiniz. Yazanda hər şeyi düz yazmalısınız. Ə, əvvəlki illər, məsələn, 2 il əvvəl, 3 il əvvəl belə ortalıqda olan, yəni e, miqə hazırlıqşan müəllimlərin istifadə etdiyi bəzi kitab tipləri var idi ki, orada bu girintilərə, çıxıntılara baxmadan elə Word-də ağıllarına gələn kodları yazmışdılar, öz xəyallarında təzə Python kəşf edəmişdilər və yəni heç bir şəkildə düz deyil. Yəni məlumatlar bilmirəm, indi o kitablar qalıb, qalmı, hər halda səhflər düzaldıqlar artıq. Və yəni çox ciddi problemlər yaşayırdıq. Yəni baxın, Python-da bunlar əhəmilidir. Yəni burada bir dənə məsələn bunu bu tərəfə doğru çəkəs olsasaz, control S, F5, error blokda problem var deyir. Və yəni belə bir kod yaza bilməsiz. Bunu bu tərəfə yazmalısınız ki, bilinsin burdadır. Və məsəl üçün baxın, bu şəkildə cavab 45-dir. Bir dənə printi tabla çəkirsiz belə sağ tərəfə doğru buna sağ tərəfə doğru, backspace-lə sola doğru. Control S dedim, save və F5 dedim, icra etdim. Bax, cavabımız və bunların hamısı cavabdır. Niyə belə bir şey verdi? Bu print dövrün içinə girdi. Ona görə, bax i gəlib burdan 1 sıfır qiymətini alanda s bərabərdir 0/0 olur və bu sıfır çap olunur. Normalda bu dövr 10 dəfə icra olunur və print əgər dövrün içindədirsə 10 dəfə print komandası icra olunur. Yəni demək istədiyim şey nədir? Hələ ki bunların mənasını başa düşməsəzdə olar. Demək istədiyim şey budur ki, bir dəfə bu printi belə sola çəkməklə bütün hər şeyi dəyişdirə bilirsiz. Və belə solda olanda cavab təxminən 45 olur. Bir az əvvəl gördük onu da bunu. Amma sağa çəkən kimi, S-nin altına gələn kimi belədir. 0-ı, 1-i, 2-ni, 3-ü, ə 0-ı, 1-i, 3-ü, 6-nı, 10-u belə ayrı-ayrı ədədləri çap edir. Bunun necə işləməsini əgər bilirsinizsə, lap yaxşı, bilmirsinizsə keçəndə baxacağıq. Hələ ki qaydalar, yazılış formaları, pəncərələr və ə, Python-da işləmə qaydalarını sizə göstərmək istədim. Proqram təminatı mövzusunda interpretatorlar və kompilyatorlar haqqında məlumatımız var. Bulara nə olduğunu bilirik. Interpretator kodları hissəsizsə tərcümə edir, göndərir və siz getişatda prosesləri görə bilirsiz. Bax, hal-hazırda istifadə etdiyimiz interpretator interpretatordur. Python interpretatoru. Kompilyator isə bütün kodları ən sonunda çap eləyir. Ə, ən sonunda 0-1-lərə çevirir və bazaya göndərir. Kompilyator və interpretatorun belə fərqləri var ki, kompilyator daha sürətli işləyir. Məsələn, bəzi professional mütəxəssislər ola bilsin ki, kompilyatordan istifadə edir sürətinə görə. Interpretatorunda belə bir üstünlüyü var ki, etap-etap səhfləri düzəldə bilər, hər şeyə baxa bilirsiz və xüsusilə yeni öyrənməyə başlayanlar üçün professional səviyyədə e, kod yazmağı bilməyənlər üçün Python-u, digər proqramlaşdırma dillərini yeni öyrənməyə başlayanlar üçün interpretatorlar daha yaxşıdır. Daha yaxşıdır. Səfləri anındaca göstərdiyinə görə. Bura qədər nəsə soruşmaq istədiyiniz bir şey varsa buyurun. Hə, indi gəlirik çox önəmli bir məsələyə. Ə biram bunu bağlamadan bir şey deyim sizə. Bax, böyük ehtimal ki, hal-hazırda mənim burada yazdığım kodları rahat bir şəkildə görə bilmirsiz. Şifrəl balacadır. Amma öz kompüterinizdə yazası olsanız, bu sizin üçün bir problem yaratmayacaq. Oxuya biləcəksiz. Amma mən onlayn dərslərdə elə eləməliyəm ki, siz bu yazıları daha rahat görəsiz. Ona görə də ə e, kodların yazılması üçün istifadə olunan və biraz daha geniş görüntü olaraq vizuallıq baxımından geniş imkanlara malik olan PyCharm kod e, edition kod yazma e, belə necə deyim kod yazma mühiti PyCharm adlanır bu proqram nədir PyCharmdır. Əlavə olaraq mən öz kompüterimə PyCharm-ı quraşdırmışam. Yəni belə fikirləşin PyCharm sadəcə ekranda görünüşü dəyişdirir amma arxa planda biraz bizim biraz əvvəl bizim açdığımız Python var idi. Arxa planda sizə görünmədən o işləyir. Bunu niyə görə deyirəm? Məsələn mən dərslə hər hansı bir kodu PyCharm-da yazıram və göstərirəm, sonra müəllimlərdən kimsə mənə yazır ki, eyni şeyi mən yoxladım, amma alınmadı. Yəqin PyCharm-a görədir. PyCharm-ın elədiyinin nəsə kodun işləməsinə, məntiqinə elədiyi bir təsir yoxdur. Sadəcə vizual olaraq bizim daha rahat görməyimizi təmin edir. PyCharm-da bir pəncərənin içində həm kodları yazıb, həm də nəticələri görə bilərsiniz. PyCharm-da şriftləri böyütməklə yazdığınız kodların digərləri tərəfindən qarşı tərəf tərəfindən daha yaxşı görünməsini təmin edə bilərsiniz. Yerdə qalan bir üstünlük PyCharm-da yoxdur. Yəni bayaq da dediyim kimi onlayn dərslərdə daha yaxşı görəsiz deyə mən parseInt-dən istifadə eləyəcəm. Hal-hazırda ekranda bir kod var və burada qarışıq kod normalda çox işimiz yoxdur bundan və bunu əvvəlcə baxanda daha rahat işləyə bilərsiz. Mən də bunu təmizləyəcəm və bir də nə elə-belə bayaqçı kodu təzədən bura yazıram. Bu tez açılanda biraz özünə gəlməsi biraz vaxt aparır. S = 0 for i in range fon 2 nöqtəni də qoyduq. Enter S bərabərdir S plus i və print S. İndi burdan kodu işə salıram və kodu işə salanda pəncərənin aşağı tərəfindən nəticələrin görsənməsi üçün bir hissə konsol pəncərəsi deyirlər. Nə deməkdir? Yəni önəmi yoxdur. Yəni normalda açılır və bax buradan belə cavabları görə bilərsiniz. Bayaq elədiyim kimi bunu belə sola çəkəssənsiz və yenidən kodu işə salasa olsaz, sadəcə 45 görünəcək. Tabla sağa gətirə bilərsiniz. Bayaq açdığımız pəncərədə tabla sağa gətirə bilərsiniz. Yəni bir fərqi yoxdur. Burada məsələn burada baxın, belə bir şey var. Bax bu ox işarələri dövrün Buradan bura qədər, yəni for burada başlayır, bu print onun daxilindədir anlamına gəlir. Və dövrləri belə ayrıca açıp yığa bilirsiz ki, o qədər oralara bizə çox lazım deyil. Bu da belə. Biraz da basit, sadə data tipləri haqqında danışacağam və bu günlük yekunlaşdıracağıq. Gələn dəfə isə sırf keçəcəyi artıq konkret olaraq Python-da data tiplərini ayrı-ayrı analiz eləyəcəyik hər biri haqqında. Əslində data tipləri mövzu gün danışsaq gələndərsimizə daha rahat olarıq. Gəlin elə eləyək. Verilənlərin tipləri, data tipləri haqqında bu gün danışım və gələn dəfəyə daha rahat, sərbəst şəkildə başlayaq. Bax buradan o tərəf artıq mövzunun önəmli olan hissələri başlayır. Bax, indiyə qədər danışdığım şeylər e, təməl başlanğıc anlayışları idi. Yəni kimsə Python-u quraşdırmaq istəyir, işləmək istəyir, kod yazmaq istəyir. Yəni qarışıqlıq olmasın, sizin üçün bir çətinlik olmasın deyə. İndi baxta tipləri artıq bu dərsdir. Burdan suallar gələ bilər. Ona görə data tiplərinə keçirəm və burada tanışacağım şeylər həddindən artıq çox əhəmiylidir. Evdə necəsiz? Videonun bu hissəsinə baxanda ə, kitabda boş bir vərəq və ya dəftəriniz varsa, dəftərinizə burada göstərdiyim şeyləri mütləq, mütləq, mütləq qeyd eləyin. Bağ, mən burada data tiplərini belə ardıcıllıqla əvvəlcədən yazıb hazırlamışam ki, dərs prosesində vaxtımız çox getməsin. Və indi ilk olaraq string, qısaca str yazılır. Sətir tipli verilənlər, yəni mətnlər. Sətir tipli verilənlər dırnağın daxilində yazılır. Bu dırnaq tək dırnaq da ola bilər qoşad yerində ola bilər. Bax burda iki nə ayrı-ayrı variantda yazmışam. Fərq yoxdur. İkisində Python eyni cür qəbul edir. Digər bir vacib məsələ. Siz dəyişənləri, məsələn riyaziyyatda necə edirik? X, Y, A, B, C. Yəni məcbur değilsiniz bu şəkildə təkcə göstərməyə. Siz dəyişənlərə ad, soyad kimi adlar da verə bilərsiniz. Yəni misal üçün tutaq ki, riyaziyyatda X = 5 yazmısınız. Python da yaza bilərsiniz ki, məhsulun sayı bərabərdir 5. Məhsulun sayını dəyişən olaraq faytınq qəbul edəcək. Və normalda belə fikirləşin, siz uzun-uzun kodlar yazırsınız, x yazırsınız, a yazırsınız, b yazırsınız, c yazırsınız, sonra özünüz və yaxud kimsə qayıdıb həmin koda baxsa, bu x nədir, bu a nədir, bu b nədir, çox qarma-qarışıq olacaq. Amma siz yazasaz ki, məhsulun qiyməti bərabərdir 5, nə bilim nə bərabərdir 5, ədəd orta bərabərdir, nə bilim nə. Artıq bu daha anlaşıqlı formada olur. Ona görə Python-da professional kod yazanlar x-dən, y-dən, a-dan, b-dən istifadə etmirlər, sözlər yazırlar onun əvəzinə. Hə, adlandırma zamanı yadda saxlayın, bax mən burada görürsüz a1, a2 və sair şəklində də dəyişən adları vermişəm, amma məsəl üçün baxın, bunu belə bu şəkildə dəyişən adı verə bilmirsiz. Dəyişənlərin adlarını ədədlə başlatmağa qoymur Python. Hərfləri yazıb sonra axırına bax burada a1 yazmışam. Yəni bu şəkildə bir şey edə bilərsiz, amma ata əvvələ atıb sonra hərflər yazmaqla dəyişən adı təyin edə bilmirsiniz. Buna icazə vermir. Sözlər şəklində verə bilərsiniz. Hə, indi başladıq. Bu stringlər nələrdir? Sözlərdir, mətnlərdir. Bir söz olması önəmli deyil. Uzun bir neçə söz də yaza bilərsiz. Və ə, indi belə bir şey eləyirik. Baxın, hər hansı bir dəyişənin tipini müəyyənləşdirmək üçün ötürü print type ad Belə bir koddan istifadə edə bilərsiz. O deyir ki, ad adındakı dəyişənin tipini çap et. Və biz artıq öyrənmiş olacağıq ki, bu tip dəyişənlər string sinifinə aiddir. Belə. Və gəlib burada soyad da desəsəz, o da eyni formada str tipinə aiddir. Gəlib burada 2 söz, 3 söz, cümlə və s. də yazsaz, bunun bir fərqi olmayacaq və yenə də kodu işə salsaz, tip olaraq str verəcək. İndi bunları əvvəlki formatına saldım və bundan da sildim. Stringləri boş elə-belə Yaza bilməzsiniz. Dırnağın içində olmalıdır. Tək və ya cüt dırnaq fərqi yoxdur. Bunu yadda saxlayırıq. Keçirik növbəti tipimizə. Növbəti tipimiz ədədi verilənlərdir. Bax ə, bu şəkildə videoya pauza verib bunu qeyd edəyərsiz. Numeric ədədi tip verilənlər. Bura aidir, integer, integer, float və complex. Komplekslə bağlı bir test görməmişəm və gözləmirəm də, amma kompleks var. Yəni belə bir tip var, bunu bilin. Eee, indi başladıq yenə. print type Bax A1 yazmışam ilk olaraq. A1-in tipini çap eləyirəm və kodu işə salıram. Gördüyünüz kimi bu integerdir. Integer nədir bəs? Tam ədədlər. Burada nəzərə almalısınız ki, tam ədəd 0 mənfi müsbət fərqi yoxdur. Məsələn, bunun yerinə a2 də yazasınızsaz, 0 özü də, -7 özü də tam ədəddir və yenə də kodu işə salsaz, Python sizə deyəcək ki, bu da integerdir. Və a3 eyni formadadır. Bax belə. Mən bunları sizə göstərərəm ki, yəni tam əmin olasınız, vizual olaraq görəsiz. Yaxşı, bəs kəsr ədədlər burada b1 və b2 formatında yazmışam. Bu var da pula adlanır. Bəli. Məsələn, bundan B1-i belə yoxluq olsaq, kodu işə salaq və float, gördüyünüz kimi. Və ya B2-ni, yəni mənfi olmasının aidiyyət yoxdur. Baxın, onu göstərmək istəyirəm. Çünki bəzən testləri düşür, qarışdırırlar ki, bəs mənfi olanda fərqi yoxdur da? Fərq yoxdur. Kəsr hissəsi olan ədəddir, kəsr hissəsi olan ədəddən söhbət gedir və kompleks komplekslərlə işimiz yoxdur. Sadəcə belə bir tip var. Orta məktəb kitablarında, indiyə qədər qəbulda və s. görməmişəm. Həm də kompleks ədədlər daha riyazi bir anlayışdır axı. Yəni informatika müəllimindən bununla bağlı dərin bir şey soruşacaqlarını zənn etmirəm. Sadəcə ədədi tiplərin tərkibində kompleks də var. Bunu bilməyiniz kifayət edir. Ə aranızda riyaziyyatla məşğul olan riyaziyyat müəllimi, bəzən riyaziyyat informatika hər iki fənnə keçən müəllimlər olur. Varsa təbii ki, sizin üçün asandır, amma yenə də imtahanda gözlədiyim bir şey deyil. İndi gəldik ardıcıllıq ardıcıllıqlar haqqında danışacağıq. Burda list var, tuple var və range var. Bizə lazımdır list, list siyahı və range. Tuple-la bağlı yenə yəni, orta məktəb kitablarında, imtahanlarda, testlərdə heç bir şey görməmişəm. Deməli, list nədir? hər hansı elementlərdən ibarət olan e, bir növ siyahılar deyək də Azərbaycan dilində siyahılara verilən addır. Məsələn, hə bunların yazılışı siyahılar kvadrat metr ərazinin içində yazılır. Ola bilər ki, siyahıda ancaq ədədlər var. Onda ədədləri dırnaqsız yaza bilirsiz də bir az əvvəl bax burada gördüyünüz kimi. Amma siyahının içində ədəd olmayan elementlər varsa, məsələn, bax kitab sözü, qoxu sözü. Bunlar da qoşa və ya tək dırnağın içində yazmalısınız, çünki biraz əvvəl nədir? Stringlər dırnaqda yazılır, sətir tipli verilənlər. Və bir də belə bir şey, bax bu 15-i əgər siz elə-belə -elə, bu -43.5-i yazdığınız kimi dırnaqsız yazsaz, Python onu ədəd olaraq qəbul edəcək, amma dırnağın içində yazdığınız ədədləri Python string, sətir tipli qəbul edir, mətn olaraq qəbul edir, yəni. Və baxaq, yenə bayaqısı kimi print type nə yazmışam? Siyahı yazmışam dəyişənin adını. Siyahı. Kodu işə salıram və class list. List yani Azərbaycan dili siyahıdır. Yazılışına fikir verin. Kvadrat mötərizənin içində və elementlər bir-birindən vergülən ayrılır. Elementlər ədəd də ola bilər, ədəd olmaya da bilər. Əgər ədədlərsə, ədədləri vermək istəyirsənsə, dırnaqsız birbaşa yazırsınız, vergülən ayırırsınız. Əgər mətn tipli verilənlər daxil edirsinizsə, dırnaq yazırsınız. Ə tuple-la bayaq dediyimiz kimi, işimiz yoxdur tuple-larda ardıcıllığın, məsələn, biz gələcəklər, növbəti dərslərdə siyahılar üzərində əməliyyatlara baxacağıq. Siyahıya element əlavə etmək, siyahıdan element çıxartmaq belə əməliyyatlar olur, mümkün olur, amma tuple-da ardıcıllığın tərkibini dəyişmək yoxdur. Fərqi bundan ibarətdir. Fərqin bilməyimizə də ehtiyac yoxdur, bayaq dediyim kimi. Bunlar orta məktəb kitablarında yoxdur, amma sadəcə adını istəyirəm. Proqramlaşdırma dərslərini, dərnini. Adını deyim. Hə, yox, dərnini lazım deyil bizə sərt orta məktəb kitabında nə varsa, indiyə qədər testlərdə nələr düşübsə onlardan danışırıq əsasən. Adını bilin, sifait eləyir. Eee, bu da tapıq. Və range, range gələcəkdə bizə çox lazım olacaq. Onun da adını aralıq olaraq burada gördüyünüz kimi qeyd eləmişəm. Bunu da işə salsam, bu da range olacaq. Range nə işə yarayır? Range müəyyən bir ardıcıllıq yaradır. Bunu qısa bir formada göstərəcəm, növbəti dərslərdə geniş-geniş izah eləyəcəm. İndi baxın. Ayər mən burada print aralıq yazsam, bax range 5-dən 10-a anlamına gəlir. Və ə, belə bir şey qoy bunu list eləyək. List formasında göstərsin. C array-ə çevirəm. Hə. Bax, range-in mənası budur. 5 10 5-dən başla 10-a qədər ədədləri göstər anlamına gəlir. 5-dən 10-a qədər aralıq. Amma burada diqqət eləyin, 5 daxildir, 10 daxil deyil. Ona görə belə oxuyuruq: 5-dən 10-a qədər. 5-dən 10-a qədər. İndi normalda bura 1 desəm və kodu işə salsam 1-dən 10-a qədər. Məsələn bura tutaq ki 8 desəm və kodu işə salsam 1-dən 7-yə qədər bir aralıq yaradacaq. Bunu mən sizə göstərmək üçün əlavə list komandasından istifadə etdim. List list yəni bunu siyahının içində göstər demək deməkdir. Bu anlama gəlir. Belə buranı da təmizlədim. Bunu da bayaqki formatına qaytarım. Nə idi? 1-dən 10-a idi, 5-dən 10-a idi. Çox önəmli deyil əslində. Bu da belə. Və aşağıya doğru düşürük. Mapping tip verilənlər bura dictionary dict yazılır qısaca daxildir və ə, lüğət belə fikirləşin. 2 dənə parametrik qarşılıqlı formada verə bilərsiniz. Məsələn tutaq ki, şagirdlər və onların ballarını göstərmək istəyirsiniz. Bax, adili yazıb 2.95, bunu Python belə qəbul edir ki, bu 95 adilə, bu kəmiyyətə buna aiddir. Məsələn Rəna yazsa 88 yazsaz, bu o deməkdir ki, bu 88 buna aiddir. Və bunun adında bal olaraq verə bilərsiniz ki, aydın olsun ki, söhbət bu tutaq ki, tələbələrin aldığı ballardan gedir. Heç bir şəkildə test və ya orta məktəb kitablarında buna aid bir məlumat yoxdur. Adını bilin kifayət eləyir. Bulayam, bu tip verilənlərə gəlirik. E, amma bunlar artıq var orta məktəb kitablarında. Ona görə bunları yadda saxlayacağıq. Mantiqi tip e, verilənlər belə Azərbaycan dilində bul olaraq qısa bir formada yazılır və e, bura nə aiddir, bura true və false a aittir. True və false aittir. Burada sürətli bir formada nəzər salsaq, print type nə vermişəm bunların adlarını d1 d2. d1 və kodu işə salsaq, class bull. Belə. Eee növbəti dərslərimizdə artıq bu true ilə, false ilə bağlı əməliyyatlar aparacaq, işləyəcəyik bunların üzərində və tipini yadda saxlayın. Tip olaraq da belə nəzəri sual olaraq da qarşımıza çıxa bilər. Və aşağıya doğru gəlirəm. Digər verilənlər, bunların heç bir ehtimal görmürəm, yəni bunların düşəcəyi ilə bağlı set tipli verilənlər və banner ikilik tip verilənlər. Yəni yenə deyirəm, heç gözlədiyim bir şeylər deyil. Hər ehtimala qarşı qoymuşam bura. Hə, e, bu arada eee istəsəz elə-belə baxarsınız. Ya da ki Bunu mən deyə yazmaqda da ehtiyac yoxdur. Çox informasiya beynimizə doldurmağın nə mənasısı yoxdur. İndi baxın, tutaq ki, Python-da kod yazanda hansısa bir mətn yazmaq istəyirsiniz, amma kodların içinə mətn yazasınızsa, bu kodun işləməsinə maneçilik törədəcək. Elə bir şey eləmək lazımdır ki, kodlar işləyəndə bu mətnlər kənarda qalsın. Bax, bu zaman quote formatında mətnləri yazırsınız. Quote-ləri belə bax üç dırnaqla başlayıb üç dırnaqla bitirə bilərsiz. Bu tip yazdığınız mətnlər gate olaraq Python tərəfindən başa düşülür və kodların işləməsinə maneçilik yaratmır. Və yaxud da deyəcəyəm görürsüz burada. DS. Yəni baxın, bu buralarda bir dənə götürüb mətn yazası olsasaz, aşağıda nəsə kod yazası olsasaz, bax qırmızı dalğalı xətt verdi. Yəni bu kod işləməyəcək. Aşağıda yazacağınız əməliyyatlar, yuxarıda yazacağınız şeylər əlaqə qurulmayacaq və e, kodunuz dağılacaq, yəni işləməyəcək. Ona görə də Hər hansı bir köməkçi məlumat daxil eləmək istəyirsinizsə Python-da belə qısa bir məlumat yazacaqsınızsa, bax mən burada belə qısa-qısa məlumatlar yazmışam. Onların qabanına dyez qoyursunuz. Əgər biraz daha uzun, bir neçə sətir yazmaq istəyirsinizsə, üç tırnaq vasitəsilə bunu göstərə bilərsiniz. Bu da qeyidlərin qoyulması ilə bağlı idi. Bax videonu indi saxlayacağam. Saxlama dən əvvəl son bir də deyim. Bax bunları mən danışanda bunlar ekranda saxladım. Siz də videoya pauza verin. Stringlərdir ədədit tip verilənlərdir, integer, float, kompleks. Kompleksin yenə deyirəm adını bilmək kifayətdir. Burada tuple-un adını bilmək kifayətdir. Dictionary adını bilmək kifayətdir. Bool-u mütləq şəkildə bilin, bu adla başqa birinin səsi çox bir şey də yoxdur əslində. Yəni qarşımıza çıxacaq. Bunları heç gözləmirəm. Hər ehtimala qarşı əlavə eləmişəm ki, yəni bunlar da var. Və salam, bu qeydlər üzərində işləyin, data tiplərinə baxın, Python-u quraşdıracaqsınızsa quraşdırın. Axırki gələn dərsimizə tam şəkildə hazır olun. Bu dediklərimi öyrənəndən sonra da kimin vaxt olsa, Windows-u bitirənlər ofis proqramlarına baxsın, Windows-u bitirməyənlər də Windows-u keçinəşdirtsın. E, yəni qrupdan mənə bir neçə nəfər yazıb ki, Windows bitib, testlər vəsarı hər şey işləyir. artıq Wordə başlamısınız bəziləriniz, bidir.